Salam dostlar, bu videoda ənənəvi üsullarla bağırsaq parazitlərindən necə qurtulacağımızdan danışacağıq. Parazitlər başqa orqanizmdə yaşayan və ondan qida əldə edən orqanizmlərdir. Onlar müxtəlif xəstəliklərə səbəb ola bilər. Ona görə də onlardan xilas olmaq vacibdir. Parazitlər insan orqanizminə çirkli əllər, yuyulmamış tərəvəz və meyvələr, həmçinin heyvan vasitəsilə daxil ola bilərlər. Onlar aşağıdakı simptomlara səbəb ola bilir. İshal. İshal bağırsaq divarlarını qıcıqlandıran toksinləri bağırsaqlarda ifraz edən parazitlərdəndir. Qarın ağrısı. Qarın ağrısına parazitlərin bağırsaq divarına yapışması və oradan keçməsi səbəbdir. Bu, bağırsaqların qıcıqlanmasına və iltihabına səbəb ola bilər ki, bu da ağrı ilə nəticələnir. Ürək bulanma. Ürək bulanması mədəni qıcıqlandıran bağırsaqlarda toksinləri buraxan parazitlərdən qaynaqlanır. Mədənin toksinlərdən xilas olmağa çalışması da ürək bulanmaya gətirib çıxarır. Çəki itirmə. Çəki itkisi parazitlərin insan orqanizminə daxil olması, lazım olan qidalarla qidalanması nəticəsində baş verir. Bu, bir insanın kifayət qədər qida qəbul etməməsi ilə nəticələnə bilər ki, bu da çəki itkisinə gətirib çıxarır. Yorğunluq. Parazitlərin insan orqanizmində xeyirli maddələri özünə çəkməsindən yaranır. Bu da bədəni tükəndirir və yorğunluğa gətirib çıxarır. Bu simptomları görsəniz, həkimə müraciət etmək mütləqdir. Ancaq bəzi hallarda ənənəvi üsullardan istifadə edərək özünüz parazitlərdən xilas olmağa cəhd edə bilərsiniz. Bağırsaq parazitlərindən xilas olmaq üçün bir neçə məşhur üsul var. Onları da indi aydınlaşdıracağıq. Və başlamazdan əvvəl kanala abunə olmağı, video like qoymağı unutmayın. Yovşan çayı. Yovşan güclü antiparazitar xüsusiyyətlərə malikdir. Çay hazırlamaq üçün bir stəkan qaynar suda bir xörək qaşığı əzilmiş yovşan dəmləmək lazımdır. Gündə 2 dəfə 1-2 stəkan çay içmək lazımdır. Balqabaq toxumu smuzisi. Balqabaq toxumlarının tərkibində parazitlərə zərərli təsir göstərən maddələr var. Smuzi hazırlamaq üçün bir xörək qaşığı, balqabaq tumu, bir alma, bir banan, 1.2 stəkan süd və kefiri blenderda qarışdırmaq lazımdır. Gündə 2 dəfə ac qarnına qəbul etmək məsləhət görülür. Sarımsaq. Sarımsaq antibakterial xüsusiyyətləri özündə daşıyır. Bağırsaq parazitlərini müalicə etmək üçün gündə 2 diş sarımsaq yemək lazımdır. Sarımsaq yemək sizə uyğun deyilsə, limon şirəsini yoxlaya bilərsiniz. Limon suyu bədəndən parazitləri çıxarmağa kömək edən güclü vasitədir. Bunun üçün gündə 2 dəfə ac qarnına 1 stəkan təzə sıxılmış limon suyu içmək lazımdır. Təbii ki, suyla qarışdıraraq içmək lazımdır ki, mədənizi yandırmasın. Xiyar suyu bədəni parazitlər tərəfindən əmələ gələn toksinlərdən təmizlənməyə kömək edir. Bunun üçün gündə 2 dəfə ac qarnına 1 stəkan xiyar suyu içmək lazımdır. Bu videoda xoşa gəlməz simptomlardan xilas olmaq və sağlamlığınızı bərpa etmək, bağırsaq parazitlərindən xilas olmaq üçün ənənəvi üsullardan danışdıq. Tək başına uyğun müalicə üsulunu seçmək çətin ola bilər. Buna görə də müxtəlif xəstəliklərin ənənəvi müalicə üsulları haqqında daha çox məlumat almaq üçün siz kanalımıza abunə ola bilərsiniz. Həmçinin fikirlərinizi rəylərdə bildirməyi unutmayın. Gələn videolarda görüşənə dək.